ev kimi böyük evdir, qəşəng evdir. Bizim evimizdə olan mebellərimiz mi deyək, evimizi döşəməyimiz, yəni belə sadə, bəsit mebellərdən olmur. Bizimkilər həqiqətən də gözəl görünürdü. Buradakı mebelləri görən zaman həqiqətən də bu köhnəlik, xarabalıq, yəni gəlib belə vau, mebel görmə və bildiyim qədərilə deyildiyi kimi, bura deyəsən yuxarı mərtəbəni də göstərəcəm sizə. Təzə gəlin köçüb deyəsən, evin təmirini başlayıblar, amma tam təmiri bitirməyiblər. Bir otaq, iki otaq təmir olunub, qalanı hələ təmir olunmamışdı, görünür orada qaynana qaynata qalırdı. Bu da evin zizləmisi idi. Toz soralanana qədər hər şey qoyub gediblər. Bu balaca it də onlarındı. Ay, şalam, şalam, şalam. Nə olmuş dişənə? Hə, nə olmuş dişənə? Oş, oş, oş. Bizim dildə başa düşmür hələ. Öyrədərik sən Azərbaycan dilini. Öyrədərik, balası, öyrədərik. Sən bizim dili öyrənərsən, öyrənərsən. Ay, səni öyrənərsən sən. Öyrənərsən artıq, gör. Azərbaycanlıları görəndə itləri də sevinir, bizi görəndə. Bilirlər axı, mehriban xalqıq. Bəh, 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 bəh. Bizim vazgenimizin... motosikleti də var. Yəqin deyirəm ki, toy eləyəndə gəlinlərini bunda gətiriblər də. Ha, pis deyil. Xotlanır, xotlanmır. Yəni hələ buna bax, hələ buna bax. O deyirəm filmlərdə var idi, cizgi filmləri olur ha. Nə deyirlər ona? Mətanət, yadıma sal. Deyir. Nə deyirlər? Küpə küpə girən qarı, bax, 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 100% qaynanaları, bax, bu küpə girən qarı kimi, süpürgəsini səhərində gəl, bulan süpürgələrinə baxsan, amma öz aramızda velosipedləri pis deyil, ha. İcazə versəz bunu buradan Bakıya aparaq, hələ bizə səhər efirinə velosiped lazım idi. Mətanət götür o velosipedi, at bagaja. Bu nədir? Aa, gəlin, görün bizim əskərlər nə ilə qidalanır, maşallah, erməni qoyunları, bəh, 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 hara qaçırsınız? Toyuq. Çək, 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 buraya, fıra, fıra, fıra. Toyuq cücələri, hamısı buradadır. Vay, özü kimi, gör, nə gözəl alışmışsınız, həm bizim əskərlər. Bilirsiniz axı, Azərbaycanlılar gələndə toyuq cücələri də Smirni durur, onların. Yəni, dur, dur. Ay, Allah, bulan balalarına bax. Quzularımız burada, ətimiz burada. Sonra da deyirik ki, əskərlərimiz nə ilə qidalanır? Bax, heç ehtiyac yoxdur əlavə qida gətirməyə. Əskərlərimiz indi bizə bir dənə qoyun tutub gətirəcək ki, gəl, gəl görək, gəl. Gəl, ay, gəl. Gəl, ay, erməni, gəl. Yo, kəsmə, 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 nə inirik? Bunu kəsib inşallah siz özünüz yiyərsiniz. Dum, ap. Tutdum, mətanət. Ay, Aşot buradadır, Aşot. Ay, Aşot. Səsin çıxmır, Aşot. Eşkə səsi çıxar. Aşotun dili quruyub. Niyə? Çünki xan evinə qayıdır. Ged, Aşot, ged. Sənin yerin elə orada tölədir. Sənin elə başını kəsib yemək lazımdır. Çox gecə indi. Malı var, inəyimiz var, toyuğumuz var, qoyunlarımız var. Yeməyə maşallah hər şeyimiz var. O itlərin səsi hardan gəlir? Ha, itləri də var. Maşallah. İndi deyirəm ki, burada hər bir evdə, bax gördüyümüz, ümumiyyətlə tək buradan söhbət getmir də, bütün indi hal-hazırda işğaldan azad olmuş ərazilərimizdə olan evlərdə bu dəqiqə əskərlərimiz yaşayır. Amma vaxtilə bura hansısa bir Azərbaycanlının evi olub. Ola bilsin ki, indi evini görüb xatırlayacaq və deyəcək ki, ayda, bura mənim evim idi, mən burada yaşamışam, burada mən ağac əkmişəm. Hər hansısa bir Azərbaycanlının bura evi olub, iki mərtəbəli gözəl bir evdir. Özü böyük evdir, yəni nə yalan deyim, ərazi üzrə də çox böyükdür. İnşallah, inşallah bu ev kimindirsə, kimdir öz doğma ata yurdunu, ata baba yurdunu gördüsə, bilsin ki, hal-hazırda evi əmin əllərdədir. Hələ ki, əskərlərimiz istifadə edir. Bir müddətdən sonra artıq eviyyəsi gəlib özü öz qapısını açıb istifadə edəcək. Həmin o gördüyümüz evin ikinci mərtəbəsidir və ikinci mərtəbəsində... Bura hamamları... Hara, bura.
Hamamları. Qəşəng, lüks də muhtəşəm. Lüks hamamları. Gəlincə gözəl əllərimi də yum. Bura nədir? Bura mətbəxlərdir. Hə, bura mətbəxləridir onların. Yanıqlıdır. Soyuducularına qədər hər şeyi qoyub gediblər burada. Aç bilim. Açıram, ətdir də yiyirlər də əskərlərimiz maşallah kəsirlər və yiyirlər. Bəh, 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 yaxşı eləyirsiniz. Turşuları da pis deyil eşitdiyim qədər elə, yox? Necə də erməni? Erməni arvadların əlindən gəlir, bacarırlar turşu qoymağı. Yox, bacarmırlar. Bacarmırlar? Bacarsızdırlar. Ay, o kişilərimiz arvadlarımızın işini də bəyənmədi, yox? Bizimkilər kimi deyil ki? Yox, yox. Mən şəxsən bəyənmirəm. Bəyənmirəm. Turşularını. Pomidorları hamısı elə pıtım pıtım gedir. Elə özləri kimi, özləri kimi. Amma maraqlı bir... Və bu nəsə... Qoxusu qəşəndir. Qoxusu pis deyil. Ah, bizdə deyir, necə o vaxtlar var idi. Yadınızda da çıraq çəsi istifadə edildi lampələrdən. Bunların da neft lampələri var. Elə özümüzə qismət oldu. Özümüzə də qismət olsun inşallah. Bu da qonaq otağıdır. Gördüyünüz kimi. Böyük bir qonaq otağı var. İki yataq otağından ibarət bir otaqdır. Maşallah. Gördüyünüz kimi yataqlar dəst-dəst. Bizim indi hal-hazırda əskərlərimiz bu yataqlarda istifadə edir. İkinci bir yataq otağımız da var. Burada da yenə də bizim əskərlər istifadə edir və elə bayaq qeyd elədiyimiz kimi vaxtı ilə necə bizim o termolarımız, servatlarımız var idi. Yataq otaqları, mebillərinə baxın. Yəni, burada mən bir yüksək səviyyəli, bir gözəl bir mebel dəstərini görmədim. Hamısı köhnə sovet dövründən qalan, o bu çamada. Bunlar yadınızdadır, bizim özümüzün sandıqçalarımız var idi o vaxtı. Köhnə sandıqçalarımız. Hətta bizim əskərlərimiz deyir ki, burada onların gördüyünüz kimi toy kasetləri, erməni dilində yazılan yazılar. İstəyirəm sizə göstərim, nümayiş elətdirim. Bizim musiqiləri uğurlayıb, öz musiqilərin adına erməni dilində yazıların yazıb qoyurlar. Bizim də iki dəskərlərimiz onların, bax görürüz, mürəbbələrindən, şirniyyatlarından dadırlar. Necədir erməni ev? Erməni evi deyim ya, öz evimiz deyək də. Öz evimizdə, ata-baba yurdumuzda oturmaq, əyləşmək necədir, Anar bəy? Allaha şükür, çox xoş təsiratdır. Şükürlər olsun ki, xalqımız bu günü səbirsizliklə gözləyirdi, qismət oldu. Allah Ali Baş Komandamızın canını sağ eləsin, dedi və sözünü tutdu. Bu qədər. Xoş gəlmişsiniz sizə. Biz xoş gəlmişik öz evimizə, yurdumuza. Sizə təşəkkür edirik ki, bizim evimizi, yurdumuzu, ata-baba ocağımızı. İndi bu ev kimindir, hansı Azərbaycanlındır bilmirəm. Bəlkə də baxıb indi gözündən yaş axacaq ki, ay nə gözəl, axır ki evimdə Azərbaycanlı oturub. Axır ki evimə Azərbaycanlı ayağı dəyib. Həm istəyirəm siz özünüzü bizim izləyicilərimizə təqdim edəsiniz. Bilsinlər ki, biz bu dəqiqə kiminlə danışırıq. Mən ehtiyatda olan kapitanam hal-hazırda. Kapitan Hüseyn Olanar. Vaxtı ikən mən də bu bölmədə xidmət eləmişəm, en saylı bölmədə. Allah ordumuzun canını sağ eləsin, komandir heyətinin canını sağ eləsin. Onların uğuru taktik əməliyyatları nəticəsində torpaqlarımızı geri qaytardıq. Və biz də bugün qardaşlarımıza baş çəkməyə gəlmişik. Bütün ordu qarşısında baş əyirik. Təşəkkür edirəm mən və eyni zamanda çox sağ ol deyirəm ki, həm burada əyləşib bizim kanallara baxırlar. Bu arada ermənilərin televizorunda... Azərbaycan kanalı, toy kasetləri də var eşitdiyim qədər, amma toy kasetlərini tapmadım hələ. Hətta bu yaxınlarda toy kasetlərini qeyd elədilər mənə ki, bizim vağzalını səsləndirirlər. Vağzalımızı da uğurlayıblar, ha. Burada onların siqaretləri də var. Alçaqları, mənfurların qoyub getdiyi siqaretlər də bax buradadır. Evlərini biraz təmir eləyib, təmir də deyəsə hələ yekunlaşdırmıyıblar, yox Anar bəy? Olan şey yekunlaşmayıb, bəli, yarımsıq qalıb. İnşallah ev yiyəsi kimsə gələr yerləşər, tam təmir edər, yaşayar. Bizim üçün eləyirlər, desə, istəyirlər bitirsinlər, çatdırmadılar, eyb etməz. Bizim əskərlər çox tez tərpəndi və birdən tərpəndi. Sizinlə də tanış olaq, adınızı zəhmət olmasa, özünüzü təqdim edin, qarşınızdan götürüm. Bağışlı Orxan Qabiloğlu, Bürəsvar rayonu Bağlanlar kəndindən yaşayıram. Özüm könüllü olaraq Azərbaycan Sağlıq Qüvvələrinə könüllü olaraq gəlmişəm. İgidlərlə hal-hazırda erməni evində oturmaq necə bir istəyir? Çox. Bir böyük hissdir. Mənim üçün bir şərəfdir ki, mən igidlərlə
bir yerdə döyüşürəm, xidmət edirəm ermənilərin bizim vaxtı ilə atababa yurdumuzu işğal edib bizim evlərimizdə qurub özlərinə düzən düzətdib yaşadığı evlərdə biz yenidən atababa yurdumuza gəlib bərabər yaşayırıq. Bu arada burada mənə bayaq əskərlər bir mürəbbə verdilər. Baba bu mürəbbədən söhbət edəcəm. Əslində hə cənnət almasıdır, amma cənnət alması xırda-xırda və gördüyünüz kimi elə bizim öz torpaqlarımızda yetişən meyvələn hazırlamış mürəbbələri əskərlərimiz burada yeyirlər, içirlər, dadırlar. Düzdür, arvadlarının əlindən bir yaxşı gəlmir. Amma nə edək? Pis deyil. Ən azı bir müddət müharibə şəraitində olduğumuz müddət ərzində bu da yetər. Biz yeyək, əskərlərimiz yesin, içsin. Ev yiyəsi isə buranın həqiqi ev yiyəsi isə baxıb evinə artıq rahat və şad olsun ki, bir müddətdən sonra özü öz evinə köçüb, artıq öz evində yaşayıb məskunlaşacaq.